Biz bu saatçe Mirza Şafik küçəsindeyik. Harada kim bizim babalarımız, bizim Gürcistan Azərbaycanların Tiflis şəhərində mülküydü. Mirza Şafik küçəsi siz görürsünüz ki, nə günə düşübdü. Saqaşvili necə özgə-özgə vandalist aktlardan sonra Gürcistanda yaşayan Azərbaycanların da adına olan küçələr və muzeumları da dağıdıbdı. Bunu sübut edirik Mirzə Şəfi küçəsi və burada, bu yaxın durana burada bizim görkəmli, siyasi və hörmətli Nəriman Nərimanovun ön muzeumu hansı ki vandal formada dağılıbdır. Saqaşvilinin hökumətə gələndə bu küçə satılmışdı. Kimlərinsə də cibinin xeyrinə muzeum elə dağıldı, heç bilmirdik təbii Gürcistanda yaşayan Azərbaycanlar kim tərəfindən, kimin razılığından bu muzey dağılmışdı. Muzeumun eksponatlarını hamısını aparıb Mirzə Fətəli Axundovun muzeumunun padvalına doldurmuşdular. İndi biz baxırıq muzeuma baxanda orada 70%-dən artıq eksponatlar itib, ya satılıb, ya dağılıbdı. Heç kim bunu bilmir. Biz Gürcistan Azərbaycanların Dəngresinin sədri kimi və bu ictimaiyyətin bir nümayəndəsi kimi mən tələb edirəm Gürcistanın hakimiyyətinə. Bizim Gürcistanda yaşamağın ən çox bizdən ötürü vacibdir bizim tarixi abidələrimiz. 1952-ci ildə Tiflis şəhərində ən gözəl məcidi vandal formada dağıtdılar. Mirzə Fətəli Axundovun muzeumu hansı ki Qorqasalı küçəsindədir. Bugün muzeumu Soqa tərəfindən restorasiya olub, ancaq Nəriman Nərimanovun muzeumu görürsünüz nə gündədir. Biz çox belə demək ki, can atırıq ki, Azərbaycan hökuməti necə biz Azərbaycanların bir dənə nümayəndələri kimi xahiş edir ki, Gürcü hakimiyyətindən bərabər, Mədəniyyət Nazirliyindən bərabər bu vandal aktı müzakirə eləsinlər və Nəriman Nərimanovun muzeumu öz yerinə qayıtsın. Nəriman Nərimanov necə Gürcistanda, necə anadan olmuş, necə onun ev muzeumu kimi bizdən ötürü çox fəxridir. Onun çünki bizim gənclər, bizim tələbələr həməşə gəlib bu muzeuma gəlib görürdülər ki, Gürcistan yaşayan Azərbaycanlarının belə ziyalıları var idi. Biz Gürcistanda yaşayan Azərbaycanlar Gürcü ictimaiyyətində də həməşə sözümüzü demişik tarixi boyu. Siz biləsiniz ki, Ağam Ahmad xan Gürcistana hücuma gələndə birinci Seydabadlar, bu meydanda yaşayan Azərbaycanlar idi. Quran əlində onun qabağına gedib xahiş eləmişdi ki, Tiflis şəhərini dağıtmasın. Xudu Borçalı və 200 Borçalılar burada çox yaxında Qızaniçi müharibədə burada canlarını qoydular. Elə də Gürcistanın torpaq bütövlüyündən ötürü biz həməşə canımızı qoymuşuq, həməşə canımızı da qoyacaq. Onun üçün bura bizim vətənimizdir, biz vətəni severik. Ona görə də Gürcistan hakimiyyəti də, Gürcistan ictimaiyyəti də gərək başa düşək ki, bizim tariximiz məhv olub gedir. Məhv olub gedib. Bu yaxınlarda, bax, buradan anırı duranda siz baxırsınız ki, burada Gürcistan Azərbaycanlarının qabrsanlığını dağıtdılar. Orada bir 5-6 Mirzə Fətəli Axundovun qabrsanlığı və Ağayevin və bir neçə qabrsanlıq qalıb. Nərimanovun muzeumu burada dağılıbdır. Demək olar ki, bunun hamısını yeyə lazımdır. Buna hamı gərək tələb eləyək, müzakirə eləyək və muzeumlar yeri qayıtsın. Muzeumun bu saatçı eksponatları zadı hamısı yığılıb Mirzə Fətəli Axundovun muzeumuna. Niyə olsun Mirzə Fətəli Axundovun muzeumunda eksponatlar? Allah, Nəriman Nərimanov böyük şəxsiyyət idi. Bu muzeumları birləşmək bizdən ötürü əlverişdir. Gələ-gələ demək olar ki, teatrımız bugündədir. Teatrının yəsi yoxdur. Heç kim də yəli yerləmək istəmir. Azərbaycanın mədəniyyət evi dağılıbdır. Mən açıq-açıq deyim ki.